Hər vaxtınız xeyir olsun. Bugünkü dərsimizdə biz 9, 10, 11-ci əsrlər Avropa tarixi giriş hissəni bu cür verəcəyik. Daha sonra isə dərsimizin əsas mövzusu səlib yürüşləridir. Biz ilk öncə bu dövrdə Avropada xristianlığın vəziyyəti haqqında söhbət açmalıyıq. Bildiyimiz kimi 395-ci ildə, bizim eranın 395-ci ilində Roma imperiyası iki hissəyə, qərbi və şərqi olmaqla iki hissəyə parçalandı. Bu parçalanmanın əsas özəyində duran amillərdən bir neçə amilləri sadalaya bilərik. Bunlardan da ən önəmlisi mədəni və dini fərqlilikləri idi. Artıq şərqlə qərb arasında bir növ təriqət fərqliliyi və dini bir uçurum yarandığına görə artıq bu parçalanma siyasi bir parçalanmaya da çevrildi. Şərq kilsəsi adlandı patriarx, yəni pravoslav kilsəsi, rəhbəri də patriarx idi. Qərb kilsəsi isə oldu katolik kilsəsi, rəhbəri də papa. Səlib yürüşlərinin əsas mövzusunda biz katoliklərin, yəni papanın birbaşa çağırışı ilə başlayan yürüşlərdən bəhs edəcəyik. Əsas mövzuya keçməkdən öncə biz xristianlığın ümumi strukturu haqqında da söhbət açaq və xristianlığın ümumi parçalanmaları haqqında da söhbət açaq biz bu dərsimizdə. Bildiyimiz kimi 395-ci ildə bu bir siyasi parçalanma olsa da, bu parçalanma dini cəhətdən hələ rəsmiləşməmişdir. Artıq 1054-cü ilə gəldiyimiz zaman, 1054-cü ildə artıq xristianlıq rəsmi olaraq artıq iki hissəyə parçalandı. Qərb dediyim qayda ilə oldu katolik, şərq oldu pravoslavlar. Pravoslav özlərini həqiqi din kilsəsi adlandırırdı, katoliklar özlərini isə ümumdünya kilsəsi adlandırırdı və bu hər iki kilsə ümumi öz təbəələrinin sayını artırma uğrunda bir növ yarışa girmişdilər artıq. Dediyimiz kimi, bu dərsimizdə əsas katoliklik üzərində duracağıq biz. Katolik dini inancı əsasən 5 mərtəbədən ibarətdir. Ən yüksəkdə duran gördüyümüz kimi papadır. Xristianlığın ən üst mərtəbəsində papa adlı bir şəxs dayanır. Papa anlayışı, qeyd etdiyimiz kimi, katolik dini inancına xas olan bir anlayışdır. Papadan sonra onun müşavirləri hesab olunan kardinallar gəlir. Kardinallar papanın müşaviri olmaqla yanaşı, əsasən papa, məsələn, öldüsə, papadan sonra artıq papalığı ən real namizədlər kardinallar hesab olunur. Kardinallardan sonra isə iyerarxiyada gəlir yepiskoplar. Yepiskoplar ümumi icmaya, kilsə cəmaatına və kilsə icmasına rəhbərlik edən şəxslərdir, yepiskoplar. Yepiskoplardan bir alt mərtəbədə dayanan keşişlərdir. Keşişlərin işi yalnız dini ritualların, kilsə mərasimlərinin təşkilatında, təşkilati işlərində əsas önəm daşıyan şəxslərdir. Kimsə xaç suyuna salmaq lazımdırsa, bunu keşişlər edir və ya xristianlarda günah çıxarma deyilən bir ayinləri var. Yəni, ümumi katolikliyə aid nə kimi dini rituallar varsa, bunları keşişlər edirlər. Xristianlıq nərdivanının ən alt mərtəbəsində yerləşir rahib və rahibələr. Rahib kişi din xadimlərinə, rahibələr isə qadın din xadimlərinə deyilən bir addır. Rahiblər və ya və rahibələr, bunlar bilirsiniz necə fikirləşmək lazımdır bunları. Bunlar əsasən dinin tədrisi və dinin təbliğatı istiqamətində müəyyən işlər görürlər və dini ritualları icra edirlər. Biri var, icra etdirənlər. İcra etdirənlər keşişlərdir. Məsələn, İslamda var imam. İslamda imam neynir? Məsidlərdə durur hər kəsin bütün icmanın qarşısında, namaza başlayır və digər ondan geridə olanlar da həmin imamın qıldığı ardıcılığa uyğun həmin ritualı yerinə yetirirlər. Eyni qayda ilə keşişlər də buna aiddir. Keşişlər də ritualların icrasına nəzarət icranı başladırlar. İcra haqqında, dini ritualların icrası haqqında müəyyən təlimatlar verirlər və ya dini ritualların icrasına birbaşa nəzarət edirlər. Keşişlər. Rahiblərdə isə, rahiblər birbaşa icra edən şəxslərdir. Və əsasən də rahiblərin üstünlüyü təşkil etdiyi yerlər manastırlardır. Manastırlar bildiyimiz kimi, məsələn, İslamda var məscid, var mədrəsə. Məscid
dini ritualların icra edildiği yerdir. Mədrəsə isə dini elmlərin belə deyim, öyrənildiyi yerdir. Kilsədə də var kilsə, var manastır. Kilsə eyni qayda ilə İslamda məscidlərin oynadığı funksiyanı daşıyır. Kilsə Xristian ritualarının icra edildiyi yerdir. Manastır da eyni qayda ilə İslamda mədrəsə anlayışı ilə eynilik təşkil edə bilər. Manastırlarda isə Xristian dini inancı tədris olunur və bu tədrisdə əsasən birbaşa iştirakçı şəxslər rahib və rahibələrdir. İndi isə biz səlib yürüşlərinə birbaşa keçək. İlk öncə başlayaq görək, ümumiyyətlə bu səlib yürüşləri hansı səbəblərdən və niyə başladı? Başlamasını biz bir neçə amil kimi səciyyələndirə bilərik. Əslində, burada səlib yürüşlərində iştirak edən hər bir təbəqənin özünün müəyyən məqsədləri və özünün müəyyən maraqları olub. Bu maraqları biz indi daha geniş şəkildə aydınlaşdıracaq. Bu yürüşü tətikləyən əsas amil Roma papası və Roma papası ilə Avropa dövlətlərinin hökmdarları arasında baş verən münaqişələr və bu münaqişələrdə kimin qalib çıxacağı və qalib çıxan tərəfin öz təbəələrini, öz gücünü daha da artıracağı ilə bağlı olan bir şeydir. Məsələn, bu dövrdə Avropa papası ilə qeyd etdiyimiz kimi Avropa hökmdarları arasında münasibətlər heç də yaxşı deyil. Bir qismi Papanın dediyi ilə oturub dursa da, bir qism Avropa hökmdarları papalığa qarşı çıxırlar. Məsələn, İngiltərədir, İsveçdir, Danimarkadır, Polşadır, bax bunlar özlərini birbaşa papanın vasallığı hesab edirlər. Hansılar oldu? Xəritədə də qeyd edir, düzdür, İsveç indi bizim xəritəyə düşməyib, burada Skandinaviyada yerləşir. Məsələn, İngiltərə. Təxminən bu istiqamətlərdə Polşa və Almaniyadan bir tıq yuxarıda yerləşən Danimarka və İsveç. 4 ölkə oldu. Onlar da sərqəli formada qeyd edir buradan alt-alta. İngiltərə. Polşa. Danimarka və İsveç. Bu 4 ölkə neyinirdi? Özlərini birbaşa papanın vasallığı elan etmişdilər. Almanlar isə biraz dirənirdilər. O dediyimiz bir anlayış meydana gələcək burada. Kanunsaya getmək, Almanya kralı papa ilə uzun müddət mübarizə aparır, lakin papaya məğlub olur, papanın istədiyi olur. Bu zaman artıq Almanya kralı bağışlanmadan ötürü piyada Canossa şəhərinə gedir və orada papadan bağışlanmaq istəyir. Bu da tarixdə belə bir anlayışa sahib olur ki, Canossaya getmək ifadəsi alçaldıcı bir şəkildə sən kimdənsə asıldığı qəbul edirsən anlamına gəlir. Bu dövrdə Avropada ən böyük torpaq sahibi kilsədir. Bir mənalı. Və kilsə həmçinin böyük torpaq sahələrinə sahibdirsə, təbii ki, həmin torpaqlarda kəndlilər yaşayır. Və həmin torpaqlarda yaşayan kəndlilərdən məhsulun onda bir miqdarında bir vergi alır. Və adını da qoyur ki, mən bu vergini özüm üçün yox, mən bu vergini ruhaniləri və məbədləri saxlamaqdan ötürü istifadə edirəm. Bu vergi, bu soyğunçuluğun, ümumiyyətlə katolik kilsəsinin soyğunçuluğunun bir növü, ikinci növü. Əgər bir şəxs hər hansı bir günah edibsə, müəyyən məbləq qarşısında gələrdi keşişin yanına, pulun verirdi və bir qapalı pərdə arxasında günahın keşişə etiraf edirdi və keşiş də onun günahlarını bağışlayırdı. Yəni, pulla artıq insanlar öz günahlarını yuya bilirdilər. Bu, katolik kilsəsinin soyğunçuluğunun bir ikinci forması oldu. Üçüncü forma, indulgensiyalar, cənnət qəbzləri. Cənnət qəbzləri nə idi? Kiminsə pulu var və istəyir ki, cənnətdən bir sahə alsın, artıq bu öldüydən sonra
dırnaqarası desə, heç bir soruq-suala ehtiyac qalmadan birbaşa orada evinə, eşiyinə girsin. Və bu cənnət qəbzləri idi. Və yəni kilsə özü də fikir verirsinizsə, bir mənalı şəkildə kimlər qarşı çıxırsa, müəyyən damğalar alırdılar. Məsələn, siz çıxıb həmin dövrdə yaşasaydınız, gedib durub desəydiniz ki, ay papa, sən axı necə cənnətdən bir sahə sata bilərsən? Avtomatik sənin adı nə idi? Bidətçi. Bidətçi kimlərə deyilirdi? Kilsə təlimini qəbul etməyənlər. Kim kilsə təlimini qəbul etmirdisə, papa onu lənətləyirdi ki, həmin şəxslər dindən dönənlərdir. Bidətçilər amma belə baxanda heç pis bir şey istəmirdilər, amma nəysə. Davam edək biz. Bu yürüşdə əsasən 3 təbəqə iştirak edəcək. Kəndlilər, feodallar və Roma papası. Hər birinin məqsədlərini biz ayrı-ayrılıqda analiz edəcəyik. Görək, indi çağırış haradan başlayır? Çağırış Clermont şəhərində, bax burada gördüyünüz Clermont şəhərində Papa 2. Urban yığır xristiyan icmasını və orada deyir ki, xristiyanları ümumiyyətlə bu yürüşə təşviq edir. Və yürüşün əsas hədəfi kimi Qüds şəhəri göstərilir. Niyə Qüds? Qüds ümumiyyətlə tarixən üç dinin də bir düyün nöqtəsi olub. Həm xristiyanlığın, həm iudaizmin, həm də ki xristiyanlığın. Xristiyanlar deyir ki, bizim orada peyğəmbərimiz olan İsa peyğəmbərin qəbri yerləşir. Müsəlmanlar deyir ki, bizim orada müqəddəs məscidimiz yerləşir. İudaizm dinin daşıyıcıları, yəhudilər deyir ki, Süleyman peyğəmbərin məbədi orada yerləşir. Yəni, hər üst dini müqəddəs bir şəhəri dora. Müsəlmanlar Qüds deyir, yəhudilər isə Yerusəlim kimi adlandırırlar bu şəhəri. Və bu şəhərə yürüşə təşviq edir ki, gedin, İsa peyğəmbərin qəbrini kafirlərdən, yəni xristiyanlıq nöqtəyi nəzərlə müsəlmanlar, kafir də onların gözündə, yəni gedin kafirlərdən xilas edin. Bu, kəndliləri niyə cəlb edir, feodallar niyə cəlb edir və ya Roma papası bu işə niyə başladı? Onu indi analiz edək. Kəndlilər bu yürüşə ona görə qoşulacaqdı ki, güzəranları ağır idi və ağalarından yaxa qurtarıb, gedib sərbəst bir boş torpaqlarda, onların təbirincə desək, gedib boş torpaqlarda məskunlaşıb, həyatını davam etdirsinlər. Yəni, azad bir və normal həyat istəyi kəndliləri bu yürüşə qoşulmağa təşviq edir. Feodallar nə istəyir? Feodalların, zaten burada feodalların Avropada kifayət qədər torpaqları var. Amma daha artığını istəyirlər. Çünki papa onların gözünü elə boyamışdı ki, yəni bunlar şərqə gedən kimi cah-cəlal, zənginlik, qır-qızıl, hər şey bunları gözləyirmiş cəsinə. Feodallar da bu yürüşə qoşulub öz var dövlətlərini və torpaqlarını daha da artırmaq istəyirdilər. Papa istəyi təbii ki, burada bəllidir. Şərq ölkələrini xristiyanlaşdırmaq, bu yolla öz təbəələrinin sayını artırmaq və digər nöqtəyi nəzərdən pravoslav olan Bizansa gözdağı vermək. Bizansı, pravoslavları azlığa almaq, hər tərəfdən onları əhatə eləmək və zamanla pravoslavları artıq katolikləşdirmək məqsədi güdürdür Roma papası. İndi keçək yürüşlərə. Neçə yürüş oldu, o yürüşlərə biz baxaq indi. Xəritədə də gördüyünüz kimi ümumiyyətlə 8 səlib yürüşü mövcuddur. Biz əsasən onun 4 səlib yürüşü haqqında, yəni ilk 4 səlib yürüşü haqqında söhbət açacağıq daha geniş haqqında. 1096-cı ildə, birinci səlib yürüşü ümumiyyətlə 1096-1099-cu illəri əhatə edir və xəritədə qırmızı rəngdə gördüyünüz işarələr birinci səlib yürüşünün trayektoriyasını göstərir sizə. Birinci səlib yürüşü iki dalğadan ibarətdir. Birinci dalğanı kəndlilər özü kör təbi şəkildə başlayırlar 1096-cı ildə. Təbii ki, kəndlilər indiyə qədər böyük bir müharibədə iştirak etməyiblər, hərbi taktikalara bələd deyirlər. Ona görə də onlar kör təbi şəkildə hərəkət edirlər və səlcuqlarla qarşılaşırlar. Səlcuqlar da onları məğlub edir, geri göndərir.
Çünki bunlar kəndlilər ona görə məğlub oldular. Təbii ki, hərbi təcrübəsizliyin qeyd etdi, təkrarçılıq etməyə. İkinci bir nöqtəyi nəzərdən də onlar hara çatırdılar qarətçi, məqsədi qarətçiliyidir. Yəni, əsas hədəf papa qoyub haranı qüdsü. Amma onlar qüdsə gələnə qədər qarşılarına çıxan hər yeri qarət etməyə çalışırdılar. Ona görə də onlar hər addım başı müəyyən maniyələrlə rastlaşırdılar. Buna görə də kəndlərin məğlub olduğunu görən cəngavərlər 1096-cı ilin payızında Almaniyanın, Fransanın və İngiltərənin, daha doğrusu, üzr istəyirəm, İtaliyanın, Fransanın və Almaniyanın. Bu üç ölkənin cəngavərləri toplaşdılar, birləşdilər və ikinci dalğaya başladılar. İkinci dalğa uğurlu oldu. Onlar 1099-cu ildə artıq qırmızı trayektoriyada gördüyünüz kimi 1099-cu ildə artıq Qüdsə gəlib çatdılar və Qüdsü işğal etdilər. Qüdsün işğalı nəticəsində şəhərdə yaşayan Yahudilər, müsəlmanlar hamısı qırğına məruz qaldılar. Həmsinin qeyd olunur ki, xristiyanlar da hətta müəyyən xristiyanlar da orada qırğına məruz qaldılar. Qüdsün işğalının nəticəsində səlibçilər burada tutduqları ərazilərdə qraflıqlar yaratdılar. Hansı qraflıqlar idi, ona baxaq. Birincisi, əsası qoyuldu Qüds krallığı. Bütün ümumiyyətlə, buradakı sərəbçilərin tutduğu ərazilərin başında duracaq olan, idarə edəcək olan qurum Qüds krallığı idi. Və Qüds krallığına tabi olan, vassalı olan digər knyazlıq və qraflıqlar yaratdılar. Məsələn, Antioxiya knyazlığı yaratdılar. Edessa qraflığı və Tripoli qraflığını yaratdılar. Və bunlar Qüdsdən, vahid mərkəzdən idarə olması idi. Qüds krallığının idarə etmə sisteminə baxsaq, Qüds krallığı haqqında söhbət açsaq ümumiyyətlə, Qüds krallığı feodal iyerarxiyası ilə idarə olunan bir dövlət idi və Qüds krallığı Qüds konstitusiyası əsasında idarə olunurdu. Qüds konstitusiyası əsasən dövlətin başında dururdu kral. Kral amma təyin olunmurdu, kral seçilirdi. Məsələn, bu konstitusiyada müəyyən yüksək, yəni uğurlu maddələr də var. Bunlardan təbii ki, birincisi elə kralın təyin edilməməsi, kral hakimiyyətinin irsi olmaması, kralın seçimlə yüksək palata deyilən orqan kralı seçirdi. Kral öldüsə, yenidən irsi keçmirdi. Yenidən yüksək palatanın təşkil edən knyaz və baronlar toplaşırdılar, növbəti kralı təyin edirdilər. Kral həmçinin öz başına əhəmiyyətli dövlət əhəmiyyətli qərarlar qəbul edə bilməzdi. Kral öz başına palatadan icazəsiz ümumiyyətlə ciddi bir tədbirlər verə bilmirdi. Yəni, ölkəni krallığı idarə edən əsas qanunverici orqan palataydı. Kraldan sonra ikinci şəxs adlanırdı Katolik kilisəsinin başçısı. Təbii ki, bunlar da katoliklər olduğuna görə bu cür bir sistem qurulmuşdu. Gəlir indi ikinci səlib yürüşünə. Xəritəmizi təmizləyək. İkinci səlib yürüşü 1147-1149-cu illəri əhatə edən bir səlib yürüşüdür. İkinci səlib yürüşündə səbəbi nə oldu? Burada gördüyümüz Edessa 1147-ci ildə Mosul əmri tərəfindən tutuldu. Və bu Edessanın əldən keçməyi xristiyanlar belə ehtimal etdilər ki, bir torpaq əldən çıxdısa, bir qraflıq əldən çıxdısa, bu domino effekti verə bilər və digər torpaqları da itirə bilərik biz. O məqsədlə onlar itirilən hər bir torpağı qarşına qarış geri qaytarmaq istəyirdilər. Bu yürüşə başladılar, lakin məğlub oldular. Üçüncü səlib yürüşü isə 1189-1192-ci illərdə baş verdi. 1189-1192. Bəs üçüncü səhər görüşünə niyə başladılar? Çünki
1187-ci ildə təxminən bu istiqamətlərdə yerləşən Təbəriyyə gölü var. Təbəriyyə gölü yaxınlığında Misir hakimi Səlahəddin Əyyubi sələfçilərə darmadağın edir və Qüds şəhərini sələfçilərdən azad edir. Və Qüdsün əldən getməyi istər-istəməz Avropada böyük bir təşvişlə belə deyim, qarşılandı. Çünki onların əsas kilit nöqtəsi Qüds əldən getmişdi. Ona görə də 3-cü dalğaya başlayırlar ki, 3-cü səlib yürüşünə başlayırlar ki, itirilmiş şəhəri geri qaytarsınlar. Onların təbirincə desə, müqəddəs şəhəri geri qaytarsınlar. Bu 3-cü səlib yürüşündə isə rəhbərləri birbaşa krallar idi. İngiltərənin, Almaniyanın, Fransanın kralları idi. Ölkələrdə qeyd edək. İngiltərənin, Almaniyanın və Fransa. Üçüncü səlib yürüşünə 1189-da başlayırlar, 1192-ci ilə qədər mübarizə aparsalar da bu heç bir nəticə vermir və məğlub olurlar. İndi hər kəs narazıdır, kəndlər narazıdır, feodallar narazıdır, hər kəs papanın yaxasından yapışıb ki, ay papa, bəs... Deyirdin ki, sizi bunlar gözləyir. Sizin nicatınız oradadır. Gedin nicatınızı götürün. Bəs nə oldu? Biz axı orada heç bir torpaq əldə saxlaya bilmədik. Uğursuzluq oldu. Papa artıq çətin vəziyyətdədir. Yəni, iş artıq dini bir məcradan çıxıb. Papa istəyir ki, yalnız özündən narazı olan qüvvələri sakitləşdirsin. Nə ilə? Qənimətlərlə. Ona görə də papa qərar verir ki, 4-cü səlib yürüşünə birbaşa özü rəhbərlik etsin. Və yolun təhlükəsiz olmasından ötürü qərar verirlər ki, dənizdən yürüşə başlasınlar. Gəmiləri yoxdur. Gəlirlər Venesiyanın yanına. Niyə Venesiya? Çünki ümumiyyətlə İtaliya şəhərləri, bildiyimiz kimi Venesiya, Genoa, Pisa, bu kimi şəhərlər dəniz ticarətində uzun illərdə ixtisaslaşıblar və güclü bir ticarət donanmasına malikdir bunlar. Gəlirlər Venesiyadan gəmi istəyirlər ki, bizə gəmi ver, gedək müqəddəs şəhərimizi geri alaq. Venesiyanı maraqlandırmır, müqəddəs şəhər, Qüds falan. Venesiyanı nə maraqlandırır? Ticarət. Ticari rəqibi kimdir? Bizanslı. Venesiya zaten bunların məqsədini bilir ki, bunlarda qarşılarına qoyduğu o məqsəd dini bir, yalnız dini bir don geyindiriblər sadəcə. Hamı bilir ki, heç kəsin məqsədi gedib orada İsa Peyğəmbərin qəbrini azad etmək deyil. Bunu bilərəkdən Venesiya papaya deyir ki, mən də bilirəm ki, sizə qənimət lazımdır. Gəmiləri sizə verirəm, amma bir şərtlə. Mənim də burada marağım var. Maraq nədir? Mənim ticari rəqibim Bizansdır. Siz gedin, zərbənizi Bizansa vurun, gedin oradan qənimətinizi götürün, siz də qazanın, mən də qazanım. Və papa çarəsiz qalıb bu vəziyyətlə razılaşır. Xəritədə gördüyünüz kimi, bu trayektoriya üzrə sərbçilər, 4-cü səhərib üçünə başlayırlar və hücum hədəfi kimi seçilir Konstantinopol. Konstantinopol 1204-cü ilə qarət olunur və Bizans müvəqqəti çökür. Öz varlığını, istiqlaliyyətini itirir və onun yerində Latın imperiyası yaradılır. Nə vaxta qədər? 1261-ci ilə qədər. 1261-ci ildə səlibçilər Konstantinopoldan qovulurlar və Bizans yenidən öz varlığını geri qaytarmış olur burada. Ümumi danışası olsaq, ümumi nəticə kimi verəsə olsaq, səlib yürüşləri siyasi cəhətdən uğursuz oldu. Amma Avropa şərqin mədəniyyəti ilə, şərqin adət ənənəsi və şərqin elmi ilə yaxından tanış oldu. Onlar siyasi cəhətdən, hərbi cəhətdən məğlub olub geri qayıtsalardı, amma daşıdıqları qənimətlər, əldə etdikləri qənimətlər nəyə desən dəyərdir. Və şərqdən oğurladıqları həmin o elmi əsərlər bunların hamısını sonradan Avropa öz inkişafı üçün istifadə etdi.